İlham Əliyevdən Ermənistana xəbərdarlıq. Videoya keçməzdən əvvəl kanala abunə olub bildirişlər butonunu basın ki, anında gələn xəbərlərdən xəbərdar olun. Ermənistan yeni müharibəyə mi hazırlaşır? Əgər belədirsə, onda biz qabaqlayıcı tədbirlər görəcəyik. Mən bunu demişdim və bir daha demək istəyirəm, əgər yenə də erməni faşizmi başqaldırmağa cəhd belə göstərsə, biz onun başını bir daha əzəcəyik. İkinci Qarabağ müharibəsindəki məğlubiyyət onlar üçün dərs olmalıdır. İlham Əliyev, Rusiyadan gözləntimiz odur ki, üç tərəfli bəyanata riayət etsin, Ermənistanı silahlandırmasın. Nə qədər də silah versələr, silah nisbəti dəyişməyəcək. Prezident İlham Əliyev, Konkendiyə gediş-gəliş yolu və Laçın dəhlizinə biz kameralar ilə nəzarət edirik. Hər şeydən xəbərdarıq. Azərbaycan əskəri hər zamanki kimi cəsurca sərhəddə dayanıb və dayanmaqdadılar. Onlar oradaykən biz də onlara qarşı dualarımızı əsirgəməyək, Allah Azərbaycan əskərini qorusun. Diqqətiniz üçün təşəkkürlər.